Son günlər Avropada və bir sıra ölkələrdə ermənlərin azərbaycanlılara qarşı hücumlar baş verir və paralel də aksiyalar davam edir. Azərbaycan hökuməti, Azərbaycan dövləti və Azərbaycan cəmiyyəti bu proseslərdən nə etməlidir? Əvvəlcə qeyd edeyim ki, bu gün səhər aldığımız xəbərə görə artıq Ukraynada, Kiyev şəhərində iki azərbaycanlı tələbəyə silahla atəş açılıb və Onların birinin səhəti yaxşı deyil. İkisi də xəstəxanadadır, yaralıdır. Biri reanimasiyə yerləşdirilibdi. Bu gözlənilənlər artıq başlayır. Biz qeyd etməliyik və bilməliyik ki, hamımız ki, Ermənilər terrora meylli bir mövqe sərgiləyiblər tarixində olub, asalanı yaratmaları və yaxud da elə soyqırım siyasəti həyata keçirmələri biz baxsaq Azərbaycan tarixində soyqırım hər hansı bir millətə qarşı olmayıb amma Ermənlərin tarixində bu 100 ildir ki davam edən bir siyasətdir. Və ona görə biz təbii ki çox narahat olmalıyıq, xüsusən də Amerika Birləşmiş Ştatlarında yaşayan, Kaliforniyada yaşayan, Losanxelesdə yaşayan həm vətənlərimiz üçün və bu narahatlığımızı da dilə gətirməliyik. Nə etməlik bu vəziyyətdə? Sualın cavabı konkretdir. Birincisi Ə çox vacibdir ki, ə, dünyada yaşayan azərbaycanlılar, yəni quzey azərbaycanlılar, cənub azərbaycanlılarla bir ittifaq çində olsunlar. Yəni bizim orada şəbəkəmiz var, communitymiz var. Mən məsələn danışırdım, Vaşinqtonda təşkil olunan Ümidik zamanı o proseslərdə yaxından iştirak edirdim, şohurların müəyyənləşdirilməsində və yaxud da Kanada da baş verən Əmitiklərdə Almaniyada baş verən idi. Öz dostlarıma da deyirdim, gedir, getsinlər, iştirak edəsinlər. Bunlar sivil mitiklərdir və ə, tələblərdir, ədalət istəyidir, insanlıq istəyidir. Bunu heç kim Azərbaycanlılara qadağa eləyə bilməz. Əksinə bu həqiqətin belə deyək bəyan olunmasıdır. Amma məsələlərin macradan çıxması və artıq belə deyək silahlara baş vurulması çox ciddi narahatlıq yaradır, çünki bizim Orada uşaqlar var, qadınlar var ki, onların da həyatı təhlükədədir. Mən düşünürəm ki, həm Amerika Birləşmiş Ştatları, həm Britaniya, həm də Avropa Birliyi səviyyəsində bu məsələyə müdaxilə olunmalıdır. Təhlükəsizlik xidmətləri çox aktiv olmalıdırlar ki, Ermən tərəfinin terrorunu ifşa eləsinlər. Azərbaycan Beynəlxalq məhkəməyə müraciət etməlidirmi? Beynəlxalq məhkəməyə proses uzun çəkir və o müddət ərzində çox hadisələr baş verə bilər. Konkret qurumlara müraciət olunmalıdır. Məsələn, Amerika Birləşmiş Ştatlarının xüsusi xidmət orqanlarına, hökumətinə müraciət olunmalıdır. Böyük Britaniyanın, o cümlədən Avropa Birliyinə və Avropa dövlətlərinə dərhal bu müraciətlər göndərilməlidir. Azərbaycanın o ölkələrdə olan səfirlikləri aktiv fəaliyyətə başlamalıdır. Bildirməlidir ki, Azərbaycanlı e, belə deyək fərdlər həyatı təhlükə yaşayır. O cümlədən Ukrayna, o cümlədən Rusiya və digər ölkələrin hüquq mühafizə orqanlarına çox ciddi müraciətlər olunmalıdır, hökumətlərə müraciətlər olunmalıdır. Həmçinin Azərbaycanlılar tək olmadığını, zəif olmadığını, güclü olduğunu göstərmək üçün bir böyük şəbəkələşməyə getməlidir. Bu xüsusən də Qərbi Azərbaycanlılarla baş verməlidir. Daha sonra təbii ki, buna cəhd etmək lazımdır. Türkiyə əlilərlə bir ittifaq çində olmaq, Orta Asiya türkləri ilə bir ittifaq çində olmaq, Avropada, Amerikada çox sayda bizim ünsaydaşımız var. Yəni biz bu ittifaqları qura bilməsək, ə, bizim belə deyək, gücümüz kifayət qədər effektiv olmayacaq. Diasporalarda iş üzrə dövlət komitəsi, yəni Azərbaycanın hazırkı ki, fəaliyyəti kifayət edirmi? Yəni qənaət bəxş edirmi? Mən deyim ki, diaspora komitəsinin həyata keçirdiyi fəaliyyəti vətəndaşlar özləri can könüllərlə həyata keçirdilər. Mən 27 dənə mitinq saymışdım. Dünə də 28-ci oldu New York şəhərində. Yəni 28 e, belə deyək də şəhərdə Azərbaycanlılar aksiya keçirdilər və öz sözlərini dedilər. İsveçdə, Almaniya müxtəlif şəhərlərində, Amerika Birləşmiş Ştatlarının müxtəlif ştatlarında, Londonda, Brüsseldə, Parisdə və sairə, İtaliyada, e, belə deyək də, Ukraynada və indi e, səyahət atmaq olar. Bütün bunlar nə idi? Bütün bunlar onu deməyə əsas verir ki, artıq ə heç kim fikirləşmədi ki, diaspora komitəsi bu işi görsün. Heç kim düşünmədi ki, dövlət o işi görsün. İnsanlar özləri bir həmvətən olaraq, bir Azərbaycanlı olaraq düşündürər ki, ölkələrinə kömək etmək lazımdır. Diasporada təşkilatlar mitinqlə üst tutdular, özləri də mitinqlər etdilər. Yəni bir çox hallarda mən qeyd edeyim ki, vətəndaş cəmiyyətinin institutları və yoxsa həmin ölkələrdə yaşayan şəbəkələrin Həm vətənlərimizin öz təşəbbüsü ilə miting təşkil etməsi daha yaxşıdır. Nəyinkisəfirliklər, konsulluqların və yaxud da diasporanın və yaxud da xarici işlər nazirliyinin təşkil etməsi. Çünki vətəndaş təşəbbüsü olanda həmin dövlətlər bunu daha müstəqil qəbul edirlər və daha real baxırlar məsələyə. Ki bu kənardan hər hansı bir dövlətin təşkil etdiyi deyil, mənim ölkəmdə hər hansı bir formada yaşayan insanların təşəbbüsüdür cəhdidir və siyasi səpəçə fərqi olmayaraq. Bəli, bəli. Yəni ə, xüsusən də biz diqqət eləməli ki, siyasi baxışının, dini baxışının nə olması ilə əlaqəli olmayaraq Azərbaycanlılar dünyanın hər yerində istər diasporayla olsun, istər Xarici İşlər Nazirliyinin ordakı fəxri konsulluqca, fəxri konsulluğuna, konsulluqca, konsulluğuna, səfirlikdə, səfirliklə işbirliyi çində oldu. Siz təsəvvür edin, 3000 insanın üstünə gedirdi ə, 30 nəfərlə. Onlar Azərbaycanlılar hesab eləyir ki, 90-cı ilisdə onlar öz bayraqlarını, qalalarını qorumağa gedirlər. Və orada da yenilə düşmədilər. Bilə bilək ki, onların üstünə hücum olacaq, onlara hər hansı bir həyatları təhlükədədir, amma həyatlarını təhlükəyə atıb bunu etdilər. Yəni bu çox ciddi mesajdır. Darwin deyir ki, insanlar öz bu bütün deyir genləri aiddir. Bütün genlər, bütün hüceyrələr də təbiə olaraq, insanlar da təbiə olaraq birinci istəyi yaşamaq istəyi idi. İkinci istəyi genetik olaraq yaşamaq istəyi idi. Dünyada yaşayan Azərbaycanlılar genetik olaraq həyatını təhlükədə görür və bunu artıq gerinə qoyub özünü təsdiq etməyə çalışır. Çünki Tovuz döyüşlərində insanlar generalın xüsusən də şəhid edilməsindən çox böyük sarsıntı keçirdilər. Ona görə düşündü ki, hər bir Azərbaycanlı ki, mən olduğum yerdə nə isə etməliyəm siz diqqət eləyin və heç kim bütün mulları bir kənara qoymasın, heç kim bir-birinə dalaşmasın. Çox böyük bir həmrəylik yaranıb. Ayın 14-də Bakı küçələrində 14-nə 15-nə keçən gecə baş verənlər də bunun göstəricisi idi. Bütün regionlarımızda insanların ayağa durması. Kimsə mitinqdən ifadə eləyir, kimsə məktublar yazır, kimsə nəysə sosial şəbəkələrdə və şey eləyir, kimsə hamsa mətbuat deyilir, kimsə öz bazarından ermənləri çıxardır, kimsə ə, xarici ölkələrdə miting təşkil edir, əştəklər, kimsə petisiyalar. petisiyalar Bəli, yəni bütün bunlar hamısı ə, hər bir fərd əlindən gələni edir. Ona görə biz kimsə kimsə qınamasın. Biz bir-birimizdən bəx tutmalıyıq. Bizdə çox böyük bir oyanış var, bir millət olaraq bir dirçəliş var və bunu yüksək qiymətləndirmək lazımdır. Xüsusən də kimlərsə bizim hansısa birimizin fəaliyyətinə kölgə salmaq istəyirsə, bilməlidir ki, onlar agentdir. Kimlərsə danışır. Yəni bu zür ifadə eləyir, çıxışlar eləyir. Kimlərsə yazılı məqalələrlə çıxış eləyir. A sən boş-boş danışma, sən də boş-boş yazma. Biz bir-birimizi aşağılamamalıyıq. Hər birinin etdiyi əməli alqışlamalıyıq, bəyənməliyik, yetər ki o əməl vətənə xidmət eləsin. Yetər ki o əməl bu birlliyə xidmət eləsin. Yetər ki bu dövrdə bizim şəhidlər verdiyimiz bir zamanda, ölkəmizə hücum edildiyi bir vaxtda, şəhid verdiyimiz bir vaxtda bizim mütləq şəkildə bir olmağımız, hər kəs əlindən gələni etməlidir. Quş Davud peyğəmbər yandıranda bu bir rəvayətdir dimdiində su gətirir. O bilir ki, o su ilə onu söndürə bilməyəcək. Və rəvayətdə deyilir ki, o əlindən gələn edir, mövqeyini müəyyənləşdirir. Biz mövqeyini müəyyənləşdirən, məsələn, Sankt-Peterburq bazarında bir nəfər deyirdi ki, mən ermənilərə mal satmayacağam. Hər iş satır. Yoğurt satır, pomidor satır, fərq etməz. Biz onu da alqış tamamlıq, o da bu cür mövqeyini ifadə edir. Ona görə bir barışçı mövqeyindən çıxış eləməliyik. Mən hiss elirəm ki, bu dövrlərdə bir qınama kampaniyaları start verilir. Məsələn, Xarici İşlər Nazirliyi nənə əgər həqiqətən də, məsələn, mən özüm də qınadım, ə, bizim Losanxelesdəki konsulluğu ki, yetərsiz idilər. Yəni darvazaları açıb insanlara sahib çıxmalı idi. Özü çıxmalı idi ora diplomat kimi döyülməli idi. Bunun çox böyük skandalı olarsa, mən olsaydım elyard bir diplomat olaraq çıxardım və o daşın biri də mənə dəyərdi. Və yaxud da Brüsseldə, yəni bizim səfirlərimiz, diplomatlarımız bunu gözə almalıdı. Siz diqqət eləyin. Dünən bir mitinq təşkil olunmuşdu. O mitinqdə Türkiyənin həmin ölkədə Avropa ölkəsi idi. Çexiyada. Çexiyada. Həmin ölkədəki səfiri gəldi qoşuldu ora. Orda təhlükə var idi ki, ona daş dəyə bilər. Elə o da onu istəyirdi. Ki, qoy daşdasınlar, birinci daş mənə dəysin. Nə bu vəilə bir skandal deməkdir bu? Ha, hə, bizim səfirimiz Çexiyada hardadır? Karlovardə obyekt mi satırdı? Yoxsa ordakı məmurların villalarını axranlıq mı eliyirdi? Ya bu suallar çox ciddi suallardı. Xəyanət içində olmaq olmaz. Mən öncə dedim, bu qədər böyük bir həmrəylik yaranıb. Bu prosesin içində olmalıdı hər kəs. Kim olmursa, yəni kim yaxasını kənara qoyursa, kim yenə də rüşvət almaq, kim yenə də bu məqsədlərdən, bu prosesdən öz məqsədləri üçün istifadə elirsə, o insanlar qınanmalıdır. Nəyin ki, bu proseslərə qoşulmaq istəyən insanlar tam böy bes beynəhəq təşkilatların hazırda verdikləri qərarlar, yəni bu problemlə bağlı olan qərarlar e, kifayətdirmi? Yəni azərbaycanlılar deyilir, hər hansı bir beynəhəq təşkilatın bir ciddi bir təpkisi varmı buna? Bilirsiz, yəni beynəhəq təşkilatların təyinatı başqadır. Biz ə, Azərbaycan Avropa hərəkəti olaraq Beynəlxalq Avropa hərəkətinə dönə müraciət ünvanladıq. O cümlədən Beynəlxalq Avropa hərəkətinin 42 ölkədə fəaliyyət göstərən milli şuralarına müraciət göndərdik. Həmçinin Ermənistan Avropa hərəkətinə də müraciət göndərdik və bildirdik ki, bütün faktları da ora əlavə elədik. Dünyanın hər yerində Azərbaycanlılara qarşı bir vandalizm cəhdləri var. Bunun arxasında hansı siyasət dayanır bilmirik, amma görünən odur ki, yaxşı siyasət dayanmır. Və ə, biz Düşünürük ki, sivil mitinq təşkil edən, bayraqlarla, generalın şəkli ilə, e, yəni öz fikrini ifadə edən, şoar səsləndirən insanlara daş atılması, e, hücum edilməsi yol verilməz və beynaxaq hüquqa da ziddidir, insanlığa da ziddidir, bütün dəyərlərə də ziddidir. Və bütün bunlar ifadə edilən e, məktubla müraciət etmişik. E, düşünürəm ki, beynaxaq təşkilatların bu məsələyə münasibəti zaman alır. Çünki onlar məsələni təhqiq eləmək gücündə değillər. Çünki mən məsələn bir təşkilat nümayəndəsiyəm. 3-cü bürocada yaşayıram. Hadisə necə baş verib, kim birinci hücuma keçib vəsaitlə videolara baxıb qərar verə bilmirəm. Yəni bu beynəlxalq təşkilatlar bunu biraz təhqiq etməlidilər, hüquq mühafizə orqanlarının verdiyi rəylərə baxmalıdılar, hökumətlərin rəylərinə baxmalıdırlar, yekun qərar verməlidilər. Məsələn, biz ə, Los Angeles polisinin verdiyi rəyin əsasında indi bəyanatlara istinad edəcək bir neçə təşkilatlardan. Los Angeles polisi bildirdi ki, 25-30 arası Azərbaycanliyə qarşı 5500-ə yaxın erməni, ə, belə deyək, aksiyaya keçirdi və onların içindən yüzlərlə erməni hücuma keçdilər zор tətbigatlar və s. Hə bundan sonra artıq bu böyük bir sənətdir. Bunu əlində əsas alan beynəlxalq təşkilatlar öz mövqelərini qoyacaqlar. Yəni hadisə baş verən kimi beynəlxalq təşkilat həmin ölkənin hüquq mühafizə orqanlarından əvvəl reaksiya verə bilmir. Təhqiqat imkanları o qədər geniş deyil. Bu bir nümayəndədir. İzah edə bilərəm. Ona görə biz ə, hər fürsətdə kiminsə yaxasından yapışıb onunla dalaşmalı deyilik. Biz beynəlxalq təşkilatlarla yanımızı almalıyıq. Çünki biz haqlıyıq. Biz onlara davamlı faktları göndərməliyik. Və rəsmi qurumların üstünə getməliyik biz. Çox e, düzgün qərar verdi Azərbaycan dövləti Los Angeles polisinin üstünə getməklə. Bəli, məs Los Angeles polisindən tələb etmək lazım idi ki, orada asayişə nəyə görə qormamsa, indi zəhmət olmasa, orada cinayəti törədənlər cəzalandır. O cümlədən Belçikada Polis artıq cinayətçiləri müəyyənləşdirir və onlara qarşı cinayət işinə başlayır. İlkin olaraq 17 nəfər saxlanıldı. 17 nəfər saxlanılıb. Bunu etməlidir dövlət rəsmi şəkildə və hüquq mühafizə orqanları səviyyəsində, həmin dövlətlə işbirliyi çində. Bunun alternativi yoxdur. Beynəlxalq təşkilat bəyanat verə bilər. O bəyanatı e, belə deyək də ciddiə alıb polis yanaraşdırma aldı. İzah eləyə bilərəm. Yəni beynəlxalq təşkilat gəlib hər hansı bir insana həbs edə bilməz, nə ona qarşı bir ə, tədbir görə bilməz. Sadəcə beynəlxalq təşkilatların bəyanatları hökumətlərin o məsələyə daha çox diqqət ayırmasına, daha çox ciddi almasına gətirib çıxarır. Biz bütün bu ə, belə deyək də münasibətlər sistemini dəqiq bilməliyik. Mən diqqət eləyirəm ki, məsələn, ə, xüsusi cəhətlər var ki, duraq Avropa İttifaqı ilə, AT ilə dalaşaq. Qətiyən biz ona getməli deyilik cavabdehliklərlə də alaşmalıq, onlardan tələb eləməliyik. Niyə bunu deyirəm xüsusən? Çünki Tovuz hadisələrində də, Aprel döyüşlərində də, Amerika Birləşmiş Ştatlarında, Avropa İttifaqında, bütün Avropa dövlətlərində, Pakistanın da, Türkiyənin də, Ukraynanın da, Polşanın da Azərbaycanın yanında olduğunu biz unutmamalıyıq. Bu o deməkdir ki, biz Qərb'in almış olduğu dəstəyi itirməməyimiz üçün provokasiya olunuruq. Qaribdən hal-hazırda dəstək alan bizik. Təklənən Ermənistandır. Erməniləri narahat edən məsbudur. Amerika Konqresində çıxan qərardır. Avropa İttifaqının vermiş olduğu son 2 aydakı bəyanatlardır. Dağlıq Qarabağa 3-cü yolun çəkilməsi ilə bağlı Ermənistan hökumətinin qəbul etmişdi qərarı Avropa İttifaqı, Avropa Parlamenti elə bir dillən qırdı ki, bu günə qədər elə qınama olmamışdı. İndi Rusiya nə etmək istəyir? Rusiyanın burdakı 5-ci kolon nə etmək istəyir? Biz o beynəhaq təşkilatlarla qarşı-qarşıya qoymaq istəyir. Ki beynəhaq təşkilatlar hara baxır? Belçika polisə baxır. Biz Belçika polisinin üstünə getməliyik. Ha hə, beynəhaq təşkilatlara məktublarımızı göndərməliyik, mesajımızı verməliyik. Amma heç kimlə düşmənçiliyə gedəcək vəziyyətdə deyilik biz. Əksinə biz cəhpəmizi daha da, dostlarımızı daha da, müttəfiqlərimizi daha da böyütməliyik və o qədər çox güclənməliyik ki, Ermənistan təklemliyini anlasın və Dağlıq Qarabağ məsələsində biz istəmərik ki, anaların gözü yaşlı qalsın, müharibən olsun. İstəyərdik ki, ermənilər özləri ağırlansınlar və bizim torpaqlarımızı tərk etəsinlər. Ona nail ola bilən ə, hər hansı bir Azərbaycan lideri həqiqətən də Nobel mükafatına da Azərbaycan xalqının qəlbində heykəl qoyulmasına da layiqdir. Çünki ə, Anaların göz yaşı yaşlı qalmadan, şəhid vermədən torpaqlarımızı azad etmək həqiqətən də çox böyük uğur olar. Çətindirmi? Çətindir. çətindir. Mümkündür mü? Bəli, mümkün görünür. Çünki 30 ildir bu baş vermir. Əksinə, Ermənlər orada daha da güclənir və proses getdikcə daha da çox biz geriyə düşürük. Status quo nə qədər qorunursa, o bizim ziyanımızdır. Bütün bunlar hamısını başa düşürük. Amma indi fürsətdir. Bu fürsəti qaçırtmamalıyıq və dünyanın hər yerində ayaqlanmış azərbaycanlıların çox böyük bir təşkilatlanmasına gətirib çıxarmalıyıq. Nə biz imkan verməməliyik ki, orada yaşayan azərbaycanlılar iki cəbhədə bir-birlərinə mübarizəni davam elətdirsinlər, əvvəlki illərdə olduğu kimi. Bunu təşviq edən bir çox bloqerlər, özünü bloqer adlandıran dırnaq arası O hara istədiyimi məlum olmayan insanlar da var ki, stillər ki, orada konfliktlər olsun. Azərbaycanlılar dünyanın hər yerində bir yerdə olmalıdırlar milli məsələlərdə. Milli məsələlərdə hakimiyyət, müxalifət o bu söhbət olmur. Yəni bizim bir bayrağımız var. Onun ətrafında sıx birləşirik. Bizim bayrağımızda da bütün dəyərlərimiz əks olunub. Türklüyümüzdə, dinimizdə, müasirliyimizdə biz çağdaş millət olaraq bunu dərk eləməliyik və bu bizə babalarımızın verdiyi dəyərdir. Ona görə ə, provokatorları çox Dəqiq sezib ifşa məliyyəci Azərbaycan xalqı da bu qüdrətə sahibdir. Bu günə qədər də bu cür olub.